Hamıya salam dostlar. Bugün sizlərlə telefonda Foot Draft oynayacağıq. Əgər oyunun adını istəyirsinizsə yorumlara yazın, mən sizə deyəcəm. Dostlar, bu kanalı yeni açmışam. Xahiş edirəm bu kanala dəstək olun ki, daha yaxşı videolar gəlsin. Və kanalda da FC24 videosu var və eFootball videosu var. Ben bunu demək istəyirəm ki, məndə PlayStation FC24 var. İstədiyiniz komandanı deyim, o takıma aid reboot, yəni məhci karyerası çəkəcəm və sizə YouTube'a atacağım. Abunə olmağı və like atmağı unutmayın. Keçək. Və burada yaxşı düzülüşlər gəlib. Məncə buradan yaxşısı 4-3-2-1-dir. Və buradan əsas önəmli burada reytingdir. Məncə kimyən çox asan eləmək olacaq. Ona görə Ramos götürəcəm. La Liga'dan getməyə çalışacaq və super. Buradan Kurtuva gəldi. Buradan İspaniyalı heç kim gəlmədi, ona görə buradan Harry Kane götürəcək. Buradan mən Luis Figo götürəcəm. Buradan Pulisic götürəcəm. Buradan Phillips götürəcəm. Buradan Kevin De Bruyne yaxşı olar məncə. Buradan Cancelo bunu götürək. Buradan Eder Militao gəlsin. Davis var, amma burada Albanı götürəcəm. Burada bunu götürəcəm. Yoxsa burada əsas kimyanı düzəltdirməkdir. Ona görə axırda kimyanı düzəltdirəcəm. Əsas hədəfimiz indiki rekordumuzu gələn video. Əgər PES draft istəyirsinizsə yorumlara yazın. Çox like alsa, bu videoya 20 ya da 20 like gəlsə Foot Draft ikinci hissə gələcək. Dostlar, mən indi bir dənə kadronu qururum, gələcəm. Dostlar, maksimum 94-92 olur. Bu videoya like atın, gələn videolarda inşallah görüşərik. Bu videoya 20 like gözləyirəm sizdən.